Davam edirik. Fransada Mərakeşli və Fransız azərkeşlər arasında toqquşma baş verib. Bu barədə xarici kütləvi informasiya vasitələri məlumat yayıb. Bildirilib ki, Fransa yığması dünya çempionatının finalına çıxmazdan əvvəl də azərkeşlər arasında atmosfer gərgin olub. Lakin fransızların qələbəsindən sonra vəziyyət daha da pisləşib. Hüquq mühafizə orqanları ixtişaşların qarşısını almaq üçün gözyaşardıcı qazdan istifadə etməli olublar. Xatırladaq ki, dünən axşam Fransa millisi Mərakeşi 2-0 hesab ilə məğlub edərək dünya çempionatının finalına yüksəlib. Həlledici oyunda onların rəqibi Argentina millisi olacaq.